Ünsiyyət. Gəlin özümüzü, bir-birimizi tanıyaq. Ünsiyyət edək, yaradanımızı tanıyaq. Hər şənbə saat 11-də Radio Space-də İman Nuruna Doğru. Verilişin müəllifi və aparıcısı Solmaz Əmirli. Aşkın ile yandır beni, haber gönder aldır beni. Nerede ferman ey sultanım? Yol yürürüm yollar çamur, ha dolu yağmış ha yağmur. Sana varmak bana onur, nerede ferman ey sultanım, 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 sultanım. Yollarımı sana getir, her sonucu sende bitir. Yiteceksem sen de yitir, derde derman ey sultanım. Yollarımı sana getir, her sonucu sen de bitir. Yiteceksem sen de yitir, derde derman ey sultanım. Hörmətli ünsiyyət sevərlər, qarşıdan gələn həftə İslamın böyük peyğəmbəri Məhəmməd Mustafa sallallahu aleyhi və səlləmin miracı ilə əlamətdardır. Bugün ünsiyyətimizdə fəlsəfə üzrə fəlsəfə doktoru Elvisal Məmmədovdan miraç hadisəsindən, peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dünya durduqca bəşəriyyət üçün örnək olan mübarək həyatından, bu örnəyi həyatımıza tədbiq etməyin önəmindən söhbət etməyi xahiş etmişik. Hörmətli dinləyicilərimiz, artıq 596-71-04 saylı telefonumuz zənglərinizi qəbul etməyə hazırdır. Buyurun, zəng edin. Elsal müəllim, Qurani Kərimin İsra surəsində oxuyuruq. Bəzi ayələrimizi göstərmək üçün bəndəsini bir gecə Məscidül Haramdan ətrafını mübarək etdiyimiz Məscidül Əqsaya aparan Allah necə də müqəddəsdir. O doğrudan da eşidən və biləndir. İnsan ağlı ilə dərk edilməyəcək çox möhtəşəm bir hadisədir Miraç hadisəsi. Elsal müəllim, istərdim məhz Miraç hadisəsindən danışaq. Buyurun. Solmaz xanım, təşəkkür edirəm ki, belə bir aktual mövzunu, belə bir sevimli mövzunu müzakirə eləmək üçün məni efirə dəvət etmişsiniz. Mən təşəkkürümü bildirirəm sizə.
Təbii ki, İsra və Meyraç hadisəsi Peyğəmbərimizin həyatında baş verən bir möcüzə idi. Bəs möcüzə nədir? Möcüzə insan ağlını heyrətdə buraxan, onu daim düşünməyə məcbur edən, amma qənaətbəxş nəticəyə gəlməsinə əngəl olan bir hadisədir. Möcüzədə insanı aciz buraxmaq vardır. Elə möcüzə sözü də ərəb sözüdür. Bizim dilimizdə işlənən aciz sözü ilə eyni kökdən törəmişdir. İnsan möcüzə qarşısında əqlən, ağlı ilə aciz qalır. İsra və Miraç hadisələri bir-biri ilə əlaqəlidir. İsra, Həzrət Peyğəmbərin Məkkə şəhərindən indiki Qüds şəhərinə gecə ikən aparılmasıdır. Buna əsrarəngiz gecə seyri deyirlər. İsra budur. Miraç isə İsradan sonra gəlmiş bir hadisədir. Peyğəmbərimiz Məkkədən Qüdsə gecə seyri ilə aparılır. Orada Məhcidül Əqsada, yəni Əqsa Məhcidində iki rikət namaz qıldıqdan sonra, Peyğəmbərlərə namaz qıldırdıqdan sonra Allahın möcüzəsi ilə, Allahın gücü ilə, ilahi qüvvə ilə Məhcidül Əqsadan insan ağlının dərk edə bilməyəcəyi sehirli bir aləmə aparılır. Deməli, Qüds şəhərindəki Əqsa Məhcidindən o əsrarəngiz aləmə qaldırılma isə Miraç adlanır. Hər iki hadisə bir-birindən əlaqəlidir. Lakin bizi maraqlandıran bir məqam vardır. İsra və Miraç möcüzəsi hansı hadisələrdən sonra baş vermişdir? Ümumiyyətlə, bəli, bunun hikməti nədir? Bəli. Əgər Allah Taala öz Peyğəmbərinə möcüzə göstərmək istəyirsə, niyə bunu ona Peyğəmbərliyin verilməsindən 12 il sonra edir? Bir çox Peyğəmbərlərə bu ilahi missiya verildiyi andan möcüzələr də göstərilir. Amma Həzrət Peyğəmbərə bu ilahi möcüzə ona Peyğəmbərliyin verilməsindən 11-12 il sonra baş vermişdir. Ərsal müəllim, yeri gəlmişkən digər peyğəmbərlər dediniz. Biz bilirik ki, digər peyğəmbərlərə də ədəbiyyatda göstərilir ki, Musa peyğəmbər, İsa, İbrahim peyğəmbər önüncə Miracda olublar. Elədirmi? Təbii ki, hər bir peyğəmbərin Allah Taala ilə bu və ya digər şəkildə münasibəti olmuşdur. Miraç əslində Allahla birbaşa ünsiyyətdir, Allahla birbaşa münasibətdə olmaqdır. Bəli, İbrahim peyğəmbərin miracı nədir? Allahın onunla çox yaxın ünsiyyətdə olmalıdır. Musa peyğəmbərlə Allahın miracı nədir? Musa peyğəmbərə Allah Taalanın nurunun təcəlli etməsi, onunla birlikdə yanındakı İsrail oğullarının da ölməsidir. Bizi maraqlandıran şey Peyğəmbərimizə niyə belə bir vaxtda İsra və Miraç möcüzəsinin göstərilməsidir? Məlum məsələdir ki, Həzrət Peyğəmbər bəlkə də peyğəmbərlər arasında ən çox zülmə, ən çox işgəncəyə, ən çox qovulmalara, təhqirlərə məruz qalan bir peyğəmbər olmuşdur. İnsanı yadın incitməsi çox incitməz. Amma insanı özününkünün incitməsi, bax bu onun qəlbində yara açar. Həzrət Peyğəmbər qövmü tərəfindən çox incidildi. Və üstəlik təkcə xalqı onu incitmədi, ailəsindən olan əmsi onu incitdi. Belə bir peyğəmbərin qəlbində təbii ki, bir niskil vardı. Üstəlik bu incitmələr ən əzizləri sayılan Həzrət Xədicə ilə Əbu Talibin vəfatından sonra baş verəndə onun qəlbindəki niskil daha da artırdı, o daha çox qəmə, kədərə qərq olurdu. Peyğəmbərimiz bilirik ki, Məkkədə özünə dayaq tapmadı, bunu bilirik. Onu incitdilər, səhabələrini təhqir elədilər, onun özünü az qalsın ki, öldürsünlər, namaz qılarkən onun üzərinə torpaq atdılar, sonra heyvan içalatını gətirib onun kürəkləri arasına qoydular. Bir sözlə, insan ağlına gələn bütün təhqir və işgəncələrə o dövrün ərəb zehniyyəti əl atmışdı. Peyğəmbərimiz Məkkədə özünə yer tapmadıqdan sonra Taifə səfərə çıxdı. Ümid eləyirdi ki, bəlkə Taifdə insanların qəlbi rəhmə gələr, onun dediklərini təsdiqləyərlər və beləliklə Taif Peyğəmbərin
istinad edəcəyi bir mərkəzə çevirir. Lakin Səqif qəbiləsi, Taifdəki əsas qəbilələrdən olan Səqif qəbiləsi Peyğəmbərimizi incitdi. Onu daşqalaqla qovdu, daşla vurdular, qovdular. Peyğəmbərimiz qayıdarkən Taifdən yolda bir iki Məkkəlinin üzüm bağına sığındı və orada onun məşhur duası var, biz bunu beləyirik. Və nəhayət Peyğəmbər Məkkəyə... Ya Rəbbim, onlar bilmirlər. Onlar bilmirlər və üstəlik, sən əgər, ey Rəbbim, mənə qəzəbin tutmuyubsa, insanların etdiklərinin mənə heç bir əhəmiyyəti yoxdur. Peyğəmbərin bir Peyğəmbər olaraq çəkindiyi şey, Rəbbin ondan üz döndərməsi. Bax, bu idi. Peyğəmbər bundan çox ehtiyatlanırdı. Ona görə duasında çox məşhur bir söz var. Əgər sənin mənə qəzəbin tutmuyubsa, onların dediklərinin mənim üçün əhəmiyyəti yoxdur. Və Allah Taala da həm öz Peyğəmbərinə öz əlamətlərini göstərərək, onu bir Peyğəmbər kimi daha sabit qədəm etmək, həm də onun niskilli, kədərli qəlbinə bir ilahi məlhəm sürtmək üçün onu öz dərgahına çəkmişdi. Sizə bir maraqlı məqamı da demək istəyirəm. Miraç hadisəsi Həzrət Məhəmmədin həqiqi Peyğəmbər olduğunun bir sübutudur. Nə üçün? Əgər, haşa, əstağfurullah, Həzrət Məhəmməd bir yalancıydısa, silsiləvi inkarlardan, silsiləvi qovulmalardan, silsiləvi inkar edilmələrdən sonra əsla bu cür insan ağlının kəsmədiyi şeyi Məkkəlilərə danışmazdı. Bu, özünü intihar deməkdir. Çünki Həzrət Məhəmməd bilirdi ki, onu inkar edən qövmünə bu cür insan ağlının kəsb eləyə bilmədiyi bir möcüzə haqqında danışsa, yəni desə ki, mən bir gecə ərzində Qüdsə gedib qayıtmışam, onun sonu deməkdir. Amma ağıllı insan bunu etməzdi. Təbii ki, Həzrət Peyğəmbər həm ağıllıdır, həm də Peyğəmbər, o yalancı deyil. Yalancı insan bunu etməzdi heç vaxt. Amma Peyğəmbərimiz etdi. O bilirdi ki, inkar olunacaq. Hətta bu hadisədən sonra Məkkəlilərin içərisindən birisi gəlmiş Peyğəmbərə demişdi ki, bir sağ ayağını qaldır, Peyğəmbərimiz qaldırmış, demişdi, sol ayağını da qaldır. Peyğəmbərimiz demişdi ki, mən onu qaldırsam yıxılaram və Məkkə sakini ona hücum etmişdi ki, sən əgər ayağının iki ayağını qaldıra bilmirsənsə, necə səmaya uça bilirsən? Lakin Peyğəmbər onu orada başa salmışdı ki, mən bir bəşər olaraq uça bilmirəm, amma Rəbb istəyəndə mən uçuram. Bu çox əhəmiyyətli bir məqamdır və Həzrət Peyğəmbər bundan sonra Allah Taala ona öz qüdrət əlamətlərini göstərmək, onun niskilli qəlbinə ilahi məlhəm sürtmək, Peyğəmbərliyində daha da sabit qədəm etmək üçün Həzrət Peyğəmbər öz dərgahına çəkdi. O ki qaldı Peyğəmbərimizə nə üçün Peyğəmbərlik veriləndən 12 il sonra Meyrac möcüzəsinin göstərilməsi sualına, bəli, təbii ki, burada bizim verəcəyimiz cavab bundan ibarət ki, Həzrət Peyğəmbərin əsl möcüzəsi onun Quranıdır. Əvvəlki Peyğəmbərlərin möcüzələri fərqlidir o dövrlərə aid. Kim həmin möcüzəni görübsə, o möcüzə onun üçün isbatdır, onun üçün arqumentdir. O möcüzələri görməyənlər üçün həmin möcüzələr arqument deyildir. Lakin Quran elə bir möcüzədir ki, Həzrət Peyğəmbər həyatda olsa da, olmasa da, onun vəfatından illər keçsə də, min illiklər keçsə də, o möcüzə bizim qarşımızdadır. Ağlı kəsən insan Qurana baxır, ondakı ilahi məziyyətləri görür və beləliklə iman gətirir. Göründüyü kimi Həzrət Peyğəmbərin möcüzəsi əvvəlki peyğəmbərlərdən fərqli olaraq konkret zaman və məkanla məhdudlaşmamış, bütün zaman və məkanların fövqündə dayanmışdır. Bəli. Əlisal müəllim, yenə də İsra surəsinə müraciət eləmək istəyirəm. Ayədə buyurulur ki, biz ayələrini, bəzi ayələrini göstərmək üçün edilib Miraç. Bu məsələyə aydınlıq gətirmək istəyərdim ki, yəni hansı ayələrdən söhbət gedir? Təbii ki, burada ayələr dedikdə, ayə sözü ərəb dilində əlamət. Məsələn, Allahın ayəsi deyəndə bu, həm təbiətdə olan əlamətlərdən söhbət edir, həm də yazılı əlamət. Yəni, Qurani Kərimin özü Allahın bir əlamətidir, yəni onun bir sözüdür. Ayə bu deməkdir. Ona görə də hər nə qədər ayənin ərəbcə mətnində ayə sözü işlənsə də bu mümkün. Amma bizim dilimizə tərcümə edərkən bəzən ayə kimi, bəzən əlamət kimi tərcümə edir. İlk növbədə Həzrət Peyğəmbərə
Allah Taala'nın özünün qüdrət əlaməti göstərildi. Yəni bir Allah onu bir gecə içərisində Məkkədən Qüdsə apardı. Qüdsdən də sonra onu öz dərgahına qaldırdı. Bunun özü Allahın qüdrət əlamətidir. İkincisi, Allah Taala bununla, yəni bu İsra və Meyrac hadisəsi ilə peyğəmbərləri onunla görüşdürdü. Vaxtı ilə yaşamış, ölmüş peyğəmbərləri Həzrəti Məhəmmədlə bir araya gətirmək Allahın qüdrət əlaməti deyildirmi? Əlbəttə. Bunun özü də Allah Taalanın əlamətidir. Daha sonra bu Meyrac hadisəsi zamanı Peyğəmbər Əleyhissəlatu vesselam cənnət və cəhənnəmi görmüşdü. Cənnət və cəhənnəm ona göstərilmişdi. Cənnət və cəhənnəm də Allah Taalanın bina etdiyi ilahi bir əlamətdir. Yəni onu insan ağlı cənnətin harda yerləşdiyini, necə olduğunu, cəhənnəmin harda yerləşdiyini, nədən ibarət olduğunu kəs dərk edə bilmir. Yəni insan ağlı təfəkkürün beşiyi sayılan beyin bioloji olaraq məhduddur. Buna görə məhdud qabıqla daha böyük ali mahiyyətləri düşünmək qeyri-mümkündür. Ona görə o məhdud qabıq genişlənməlidir. Bu baxımdan insanoğlu öz ağlı ilə heç vaxt Allahın mahiyyətini, cənnətin mahiyyətini və hətta elə Peyğəmbərin özünün necə oldu ki, bir gecədə Məkkədən Qüdsə getməsi, oradan da Rəbbin dərgahına qaldırılmasının mahiyyətini dərk edə bilmir. Ağıl bunu kəsmir. Çünki ağıl çox məhdud qabıqda yerləşir, məhdud qabıqda bu kainatla əlaqəli şeyləri dərk edir. Amma dünya və yaxud aləmlər təkcə kainatla məhdudlaşmır. Kainatın fövqündə və yaxud kainatdan olmayan bir aləm vardır ki, o aləmin dərki üçün görünür, bizə daha başqa bir beyin lazımdır. O yəqin ki, ruhun işidir, bizdə ruhun mahiyyəti haqqında. Orada zaman ölçüsü, vaxt ölçüsü də başqadır. Yəni, ölçülər tamam başqadır. Və Ersal müəllim, yeri gəlmişkən, Qurani Kərimdə məhz zamanla, vaxtla və hadisələrin tez göz bir qırpımda baş verməsi ilə bağlı daha bir deyək ki, önəmli hadisə var. Bu da Süleyman Peyğəmbərlə Bilqeysin taxtının gətirilməsi məsələsi. Bir göz qırpımında gətirəcəyəm və bir göz qırpımında taxt gəlir. Yəni bunlar həqiqətən insan ağlını dərk edə biləcəyi bir şey deyil, amma Allah Taalanın qüdrəti ilə bağlı məsələlərdir. Və biz də burada sadəcə tabi olmaq, eləmi? Bəli. Həmçinin Solmaz xanım bu məsələyə başqa cür də bax, elmi nöqteyi nəzərdən də yanaşmaq lazımdır. Təbii ki, mən İsra və Meyracın sırf elmi nöqteyi nəzərdən izahına qarşıyam. Bu mümkün deyildir. Çünki möcüzə, bayaq dediyimiz kimi, insan ağlını aciz buraxan bir şeydir. O şey ki, ağılla izah olunur, o möcüzə deyildir. Möcüzə ağlın hələ də izahını tapmadığı bir şeydir. İndiki 30 il, 40 il bundan qabaq insan oğluna deyilsəydi ki, filan kəsin şəklini çəkib, məsələn, Amerikada yaşayan John'un Johnla bir telefon əlaqəsi yaradacaq, biz onu dərhal onun surətini və səsini işləcəyik, insan bunu inkar eləyərdi və bu qeyri-mümkün idi. Lakin texnologiyanın inkişafı onu göstərir ki, bəzən maddi şeylər çox qısa müddət ərzində, zaman kəsiyi ərzində uzaq məsafələrə ötürülə bilir. Bu mümkündür. Əgər insan özünün məhdud ağlı ilə bütün bunlara nail olubsa, onda Allah Taalanın öz qüdrət əlamətləri ilə, öz qüdrəti ilə bu cür şeylər etməsi tam təbiidir. Mən bir keçən dəfə bir Meyracla bağlı bir yazını oxuyurdum. Orada Türkiyədə Xristiyan məktəblərin birində dərs deyən İtaliyalı keşiş var. Bundan bir türk, yəni təbii ki, Xristiyan bir türkdür, sual verir ki, ey müəllim, bəs müsəlmanlara görə Həzrəti Məhəmməd bir gecədə Məkkədən Qüdsə gəlmiş, Qüdsdən də ilahi dərgaha qalxmışdır. Bu mümkündürmü? Keşişin verdiyi cavab çox məntiqlidir və ağlabatandır. Keşiş deyir ki, əgər 20-ci əsrdə insanoğlu dəfələrlə kosmosa insan göndərirsə, Allah bunu edə bilməzmi? Bir keşişin Allah inancı, Tanrı inancı onun belə bir cavab verməsinə gətirib çıxarır. Peyğəmbərimiz həmçinin burada, yəni Meyracda digər əlamətlərdə görmüşdür. Dedik ki, cənnət və cəhənnəm. Ona görə də Peyğəmbərimiz qayıtdıqdan sonra demişdi ki, siz mənim
bildiklərimi bilsəydiniz, çox ağlayar, az gülərdiniz. Həzrət Peyğəmbərlə cəhənnəm göstərilmişdi, cəhənnəmdə bir neçə hadisə var. Peyğəmbər görür ki, bir dəstə insanın yanından keçir, görür onların dodaqları qatır dodağına oxşuyur. Deyir, bunlar kimlərdir, belə dodaqları böyükdür, ağızları belə açıqdır. Deyir, bunlar yetim malı yeyənlərdir, yetimin malına əl uzadanlardır. Allah onların o nəfsani istəklərinə görə, azğınlıqlarına görə belə o iştahalı ağızlarını qatır ağzına çevirir. Başqa bir yerdən keçəndə görür ki, bir dəstə insan əl dırnaqları misdəndir. Onlar üzlərini və sinələrini bu mis dırnaqları ilə, metal dırnaqlarla cırıb parçalayırlar. Soruşur ki, Cəbraildən soruşur ki, ey Cəbrail, bu kimdir? Deyir, bunlar insanlar arasında dedikodunu yayan, yəni söz gəzdirən və insanların namusları haqqında olmazın sözlər danışanlardır. Və həmçinin orada Həzrət Peyğəmbərə zina edənlərin aqibəti haqqında göstərilir və s. Vəlaxır. Bir sözlə Peyğəmbərimizə həm təbii ki, Peyğəmbər Peyğəmbərdir. Onun Allaha imanı üçün hər hansı bir təsdiqə ehtiyacı yoxdur. İbrahim Peyğəmbər də Allah Taala'dan soruşur ki, sən ey Rəbbim göstər görün quşları necə dirildirsən. Deyir, ey İbrahim mənə inanmırsan. Deyir, təbii ki inanıram, amma qəlbimin xatircəm olmasını, aram tapmasını istəyirəm. Həzrət Peyğəmbərə də bütün bunların göstərilməsi onda peyğəmbərliyi möhkəmlətmək deyildi. Əksinə, peyğəmbərliyi insanlara çatdıranda daha sabit qədəm olmasını təmin etmək. Çünki peyğəmbər bir bəşərdir. Peyğəmbər də yorulur, peyğəmbər də qəm-qüssəyə batır, peyğəmbər də ağlayır, peyğəmbər də sevinir. Yalnız peyğəmbərlik institutuna kahin sayağı, mif sayağı baxma bizə nəyi təlqin edir? Peyğəmbərlər fərqli bir şeylərdir, onlar insan deyillər. Bu, mifoloji bir yanaşmadır. Təəssüf ki, indiki dövrdə bəzi müsəlmanlara da İslam ümmətinin böyük insanları haqqında bu cür yanaşma mövcuddur ki, onlar bu cür olublar, əlini dəyirmiş, daşı qızıla çevrilmiş, ay, nə bilim, göylə uçurmuş və s. Bu, tamamilə mifoloji bir yanaşmadır. Lakin Peyğəmbəri bizdən fərqləndirən iki əsas xüsusiyyət vardır. Əvvəl o Allahla birbaşa ünsiyyətdədir, vəhiy alır ondan. Biz Allahla birbaşa ünsiyyətdə deyilik, dolayısıyla yolla ünsiyyətdəyik. Rəbbimiz bizimlə birbaşa ünsiyyətdə deyil. Bizim ünsiyyətimiz namazla baş verir, dua ilə baş verir, amma Peyğəmbərlərin ünsiyyəti Rəbblə vəhiy ilə baş verir. Onlar bunu hiss edirlər. İkinci xüsusiyyət isə Peyğəmbərlərin bizdən fərqli olaraq çox zəngin daxili mənəvi aləmə sahib olmalarıdır. Yəni, günahdan uzaq olmalıdır. Peyğəmbərlərdə günah deyilən bir şey yoxdur. Onların daxili aləmləri olduqca safdır. Və bu baxımdan insanın daxili aləm nə qədər safdırsa, onun ağlı da bir o qədər çox şey görə bilər. Bəli. Qəlb nə qədər tutqundursa, ağıl bir o qədər o qəlbin təsirindədir. Bəzən deyirlər, ağıl mı hissləri idarə edir, yoxsa hisslər mi ağıl idarə edir? Çox cəsarətlə deyirik ki, hisslər ağıl idarə edir. Çünki insan həmişə bir şeyin dalınca qaçır. Görürsən ki, universitetdə daha hərisliklə oxumağa başlayır. Araşdıranda görürsən ki, hər kəsdən üstün olmaq üçün oxuyur. Deməli, orada hisslərin təsiri vardır. Ümumiyyətlə, hisslər həmişə ağla üstün kəsilir. Hətta özlərini ən ağıllı hiss eləyən insanların təkəbbürlü olmaları da hisslərinin təsirində qalmaz. Çünki təkəbbür ağılla, əqillə, intellektlə əlaqəli bir şeydir, bu qəlblə bağlı bir şeydir. Bir çox olduqca savadlı insanlarda biz bunu görürük, bir çoxlarında görürük ki, təkəbbürlük var. Peyğəmbər də bu iki xüsusiyyətinə görə bizdən fərqlənir. Həzrət Məhəmmədin qəlbin, bir daha deyirik, niskilli qəlbini daha da ovutmaq üçün, o niskilli qəlbinə bir məlhəm sürtmək üçün bu əlamətlər göstərilmişdir. Təbii ki, Peyğəmbərimiz də sonra Məkkə və Meyracdan qayıtdıqdan sonra birazdan toxunacaq, Məkkəlilər ona güləcəkdilər. Amma buna baxmayaraq, Peyğəmbər daha şövqlə, Allahdan aldığı o ilahi güclə, daha həvəslə, daha səylə öz dinini insanlara çatdıracaqdır. Təşəkkür edirəm, Əlisal müəllim. Dinləyicilərimizə xatırlatmaq istəyirəm ki, Space Radiomuzda müəyyən bir təmir işləri görülür və bununla əlaqədar xəttə bir qədər qüsur var. Və ola bilsin ki, səsimizi də siz bir qədər fərqli eşidirsiniz. İnşallah bunlar yoluna qoyulacaq, amma biz verilişimizi davam etdiririk.
Bəli, mövzumuz Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin miracı. Miracdan alacağımız inşallah ki örnəklər bu barədə biz dəfələrlə söhbət edəcəyik hələ bundan sonra. Çünki miracda Peyğəmbərimizə bir çox hadisələr göstərilib. İstər qadınların halı ilə bağlı, bütövlükdə yəni bizim insan övladının, bəşər övladının durumu ilə bağlı. Mən Əhzab surəsi 21-ci ayəyə müraciət eləmək istəyirəm, Elusal müəllim. Həqiqətən Allahın Rəsulu Allaha qiyamət gününə ümid bəsləyənlər və Allahı çox zikr edənlər üçün gözəl örnəkdir. Baxın, bu ayədən yola çıxmaq istəyirəm. Bu gözəl örnəkdən biz necə faydalanmalıyıq, Elusal müəllim? Ümumiyyətlə, Peyğəmbər həyatı və bizim alacağımız dərslər. Bu barədə bir qədər danışaq. Etiraf olunmalıdır ki, ümumiyyətlə, dünya etiraf etməlidir ki, bunu İslam dini dünyada mövcud olan ideologiyalar qarşısında indiyə qədər ən güclü müqaviməti göstərən və bir çox ideologiyaları məğlub edə bilən bir dindir. Bunu hər kəs etiraf edir. Dünyada İslam dini qarşısında müqavimət göstərə biləcək ikinci bir ideologiya yoxdur. Ona görə də İslam dini edilən hücumlar, İslam dininin mahiyyətinin dəyişdirilməsi, Həzrət Peyğəmbərin incəsənət və fikir ifadə azadlığı altında təhqir olunması, bütün bunlar nəyin məqsəd güdür? İslamı kökündən təhrif edərək bu güclü müqavimət mexanizmini məhv eləmək. İslam bütün ideologiyalar qarşısında tab gətirmişdir. Dünya qocalır, İslam cavanlaşır. Ən gənc din olmasına baxmayaraq, amma ən sonuncu dindir həm də, o Allahın ona yüklədiyi sonunculuq funksiyasının öhdəsindən gəlir. Baxın, cəsarətlə deyəcəyəm, Avropada müxtəlif misioner mərkəzləri katolikliyin ayaqda saxlanılması üçün, özdə Avropa deyil, Avropadan kənarda ayaqdan saxlanılması üçün milyardlar xərcləyirlər. Amma katoliklik ölüdür. Yəni, insanların nə mənəvi dünyalarını, nə sosial həyatlarını tənzimləyəcək gücdə deyildir. Lakin İslam dininə gəldikdə, İslamı arxa çıxan bir güc yoxdur. Müsəlmanlar İslamı təəssüf ki, layiqli şəkildə təmsil edə bilmirlər. İslamı qoruyacaq, İslama sahib çıxacaq əvvəlki raşidi xəlifələrin dövrü keçmişdir. İndiki dövrdə İslamı müdafiə edəcək güclü dövlət, güclü liderə biz rast gəlmirik. Lakin İslam bu arxasızlığa rəğmən baxmayaraq günü-gündən qəlbləri fəth edir. Çünki Allahın missiyasıdır. Və Allah Təalanın buyruğu. Allah öz nurunu tamamlayacaqdır. Nə deyir? İnanmayanlar istəsə də İstəməsə də Allah öz nurunu tamamlayacaqdır. Ona görə də biz İslamı düzgün şəkildə başa düşmək üçün, İslama edilən hücumlara layiqli şəkildə cavab vermək üçün və həmçinin İslamı həyatımızda düzgün tətbiq eləmək üçün mütləq onun Peyğəmbərinin həyatını, Peyğəmbərinin özünü yaxşı tanımalıyıq. Çünki istənilən ideologiyanın, İstənilən nəzəriyyənin, istənilən fəlsəfi məktəbin əsas təlimlərini öyrənmək üçün o təlimləri təsis edən şəxsləri öyrənirik. Məsələn, qədim Yunan fəlsəfəsini öyrənərkən biz Sokrat və Aristoteldən imtina edə bilmərik. İslamı da öyrənərkən biz Həzrət Məhəmməddən imtina edə bilmərik. Qur'an-ı Kərim İslamın əsas mənbəyidir. Amma Qur'anın canlı tətbiqi Həzrət Məhəmməddir. Həzrət Məhəmmədin həyatı, onun hədisləri, onun sünnəti, onun həyatı, buna sirət deyirik. Olmazsa biz Qur'anı praktik şəkildə tətbiqindən uzaq düşərik. Çünki Qur'an nəzəri vəhiydir. Həzrət Məhəmmədin həyatı isə bu nəzəri vəhiyin praktik tətbiqidir. Bax, bu çox əhəmiyyətli bir məsələdir. Yəni, Peyğəmbər Allahın təlimlərinin canlı tətbiqidir. Kim hansı ayənin nə olub olmadığını bilmək istəyirsə, Həzrət Məhəmmədin həyatına nəzər salsın. Və bu baxımdan Həzrət Məhəmmədin həyatı bizim üçün çox əhəmiyyətlidir. Biz Həzrət Məhəmmədin həyatını öyrənməsək, o ilahi təcrübədən uzaq düşəcəyik. Çünki istənilən nəzəriyyəni cəmiyyətə töhfə verməsini yoxlamaq üçün onu tətbiq eləmək lazımdır. İslamın da
necə töhfə verib vermədiyini bilmək üçün Peyğəmbərin yaşadığı dövrə baxmaq lazımdır. Həzrət Məhəmmədin yaşadığı dövr çox çətin dövrdür, amma İslamın çox uğurlu və ən obyektiv şəkildə, real şəkildə tətbiq olunduğu dövrdür. Lakin bir daha deyir ki, Həzrət Məhəmmədin həyatına baxışda bir qədər problem yaşayırıq. Ya bu ondan irəli gəlir ki, ya biz Həzrət Məhəmmədin həyatını layiqincə qiymətləndirmirik, yəni Həzrət Məhəmmədin həyatının öyrədilməsinin əhəmiyyətini başa düşmürük, öyrənilməsinin və öyrədilməsinin əhəmiyyətini başa düşmürük, bu bir. İkincisi, ya da biz Həzrət Məhəmmədin həyatını necə öyrənməyin üslubunu tuta bilmirik. Aha, metoddan söhbət gedir. Nəhayət, bax, bununla əlaqəli üçüncü bir problem də mövcuddur ki, ya da biz Həzrət Məhəmmədin dediyi hər hansı bir sözün, etdiyi hər hansı bir hərəkətin necə indiki dövrdə hansı məqamda, hansı vəziyyətdə tətbiq edilməsini, bax bunu hələ də çox vaxt bu məsələdə səhvə yol veririk. Bu hansı şəraitdə baş verib, hansı zamanda baş verib, hansı hadisələr baş verirdi o zamanda, biz onu olduğu kimi gətirib öz həyatımıza tətbiq ediriksə, çox böyük yanlışlıqlar çıxır ortalığa və bu da günümüzdə yəni özü göstərir. Rüsal müəllim, mən sizin Məhəmməd Qəzalinin Ərəb dilindən tərcümə etdiyiniz kitabı bugünlər oxudum, verilişə hazırlaşarkən xüsusilə diqqət etdim ora. Və kitabın ön sözündə siz yazırsınız. Biz Peyğəmbər nə vaxt anadan olmuşdur sualına deyil, Peyğəmbər nə üçün anadan olmuşdur sualına cavab tapmalıyıq. Peyğəmbər nə üçün anadan olmuşdur? Baxın, gəlin bu suala bir daha dönək. Elvisal müəllim, siz verdiniz bu sualı, mən sizə onu qaytarırım. Peyğəmbər nə üçün anadan olmuşdur? Solmaz xanım. Həzrət Peyğəmbərin nə vaxt anadan olması, valideynlərinin kim olması, nə vaxt ona vəhyin gəlməsi, vəhyin neçə il gizli şəkildə təbliğ edilməsi, hansı vaxtdan sonra açıq-aşkar dəvətin başlanması, Həzrət Məhəmmədin həyat yoldaşları, Həzrət Məhəmmədin səhabələri, Həzrət Məhəmmədin Məkkə dövrü, Həzrət Məhəmmədin Mədinə dövrü, Həzrət Məhəmmədin hicrəti, Həzrət Məhəmmədin vida xütbəsi, Həzrət Məhəmmədin vəfatı və s. Bütün bu xronoloji, tarixi məlumatları istənilən kitabda tapa bilərik. Çünki müsəlmanlar öz peyğəmbərlərini o qədər çox seviblər ki, onun həyatının bütün xronoloji detallarını qələmə alıblar. Və biz buna dair məlumatları istər orta əsrlərdə, istərsə də yeni dövrdə qələmə alınmış sirət, yəni peyğəmbərin həyatı kitablarında tapa bilirik. Amma Həzrəti Peyğəmbərin missiya ilə, vəzifə ilə, dəvətlə, yəni Allaha çağırışla dolu həyatının detalları və üslubuna dair kitablar demək olar ki, yox dərəcəsindədir. Yəni, Həzrəti Məhəmməd filan addımı nə üçün atmışdır? Niyə Həzrəti Məhəmməd valideynləri olmadan böyüyüb boya başa çatmışdır? Nə üçün Həzrəti Məhəmmədi Cəbrail ilk dəfə Hira mağarasında 3 dəfə sıxmışdır? Olmazdı mı 1 dəfə sıxsın? Nə üçün Həzrəti Məhəmməd Hüdeybiyyə sülhündə, yəni düşmənlə bağladığı sülhdə özünün peyğəmbərlik adından məqalənin mətnindəki, müqavilənin mətnindəki peyğəmbər sözünü, Allahın da rəhman atributunu mətindən çıxartmışdır. Bax, bütün bunları biz araşdıranda və yaxud nə üçün Həzrət Peyğəmbər öz xalqına peyğəmbər olaraq göndəriləndə ilk olaraq Allah təsəvvüründən başlamış insanlara ibadət təlimlərini öyrətməmişdir. Nə üçün? Məsələn, Həzrət Ayşə deyir ki, əgər Həzrət Məhəmmədə ilk vəhiy veriləndə o bizim qövmümüzə, yəni ərəblərə zina etməyin, şərab içməyin desəydi, şübhəsiz ki, ərəblər onun sözünə baxmaz, şərab da içərdilər, zina edərdilər. Lakin vaxt keçəcəkdi, Peyğəmbər həmin sözləri ərəblərə deyəcəkdi, ərəblər onun sözünə baxacaqdılar. Bax, bunları araşdırmaq lazımdır. Ona görə biz Peyğəmbər nə üçün anadan olmuşdur? Onun missiyası nə idi? O nə üçün bizə göndərilmişdi? Həzrət Məhəmməd bizim təsəvvür etdiyimiz mistik bir şəxsiyyətdir, yoxsa bütün həyatını sosial, siyasi, mədəni, islahat hərəkatlarında, fəaliyyətində keçirmiş bir insan? Bütün bu suallara cavab tapmalıyıq. Təəssüf ki, indiki dövrdə Həzrət Məhəmmədin həyatının öyrənilməsində bir naqislik, çatışmazlıq var. Və
Bəzən biz Həzrət Peyğəmbərin həyatını dediyimiz kimi xronoloji tarixi üslubda öyrənirik və biz bu cür ədəbiyyatı mütaliə etdikdən sonra sadəcə tarixi ekskursiya eləmiş oluruq və Həzrət Məhəmmədin tarixi bir şəxsiyyət olduğu bizim gözümüzdə canlanır. Bununla da iş bitir. Öyrəndim ki, Həzrət Məhəmməd 570-ci ildə anadan olub, 610-cu ildə ona vəhiy gəlmişdir, filan filan filan, 622-ci ildə hicrət etmişdir, həyat yoldaşlarının adları buydu, səhabələrinin sayı bu qədərdir. Bu mənim həyatımda real olaraq, əyani olaraq, praktik olaraq heç bir dəyişikliyə səbəb olmur. Bu sadəcə mənim beynimdəki mexaniki məlumatların üzərində bir məlumat əlavə edir. İkinci yanaşma bundan ibarətdir ki, Həzrət Məhəmmədin həyatı sırf elmi nəzəri konferanslarda heç bir mənəvi tərbiyəvi tərəfi olmadan öyrənilir. Gəlirlər, yığılırlar, müzakirə edirlər. Həzrət Məhəmməd bunu bu cür eləyib, bunu bu cür eləyib. Amma biz orada insanları tərbiyə edən mənəvi, tərbiyəvi elementlərin aşılanmasına rast gəlirik. Yəni, bugünlə bağı görmürük. Görmürük və yaxud Həzrət Məhəmməd sırf nəzəri bir şəxsiyyət kimi nəzərdən keçirilir. Üçüncü yanaşma isə Həzrət Məhəmmədi ilahilərdə yaşadan, ona mistik bir şəxsiyyət kimi baxan və yaxud onun həyatından ancaq təbərrük üçün istifadə edən bir yanaşmadır. İlahilər oxunur, Peyğəmbərin haqqında müxtəlif emosional ifadələr istifadə olunur, bununla da iş bitir. Bu ancaq insanda, Solmaz xanım, müvəqqəti emosional qıcıq yaradır. Ağlayırıq, Peyğəmbərimiz haqqında qəlbimizdə sevgi çoxalır, amma o tədbirdən və yaxud o kitabdan uzaqlaşan kimi həmin o müvəqqəti emosional şövq yox olur, gedir. Elə etməliyik ki, Həzrəti Peyğəmbərin həyatı bizim davranışlarımıza, sözümüzə istiqamət verən daimi bir şövq edici, təşviq edici gücə çevrilsin. Biz yuxudan duranda gözümüzün qabağında Peyğəmbəri görək və yaxud yemək yeyərkən Peyğəmbər kimi düşünək. Bu, Həzrəti Məhəmmədi özünə nümunə götürməyin əsl, ən gözəl tərəfidir. Həzrəti Məhəmmədi özünə nümunə götürmək budur. Yəni, mən haramma diqqət edirəm mi? Mən insanlarla danışarkən onları aldatmıram ki? Mən insanlara söz verərkən onu tuturam mı? Mən insanlarla hər hansı bir əməkdaşlıq içərisində girərkən o müqavilənin bəndlərinə riayət edirəm mi? Və yaxud mən həyat yoldaşımla necə davranıram? Mən öz övladlarımla necə davranıram? Mənim qonşuma münasibətim necədir? Mənim insanlara münasibətim necədir? Mənim qeyri-müsəlmanlara münasibətim necədir? Bütün bu hərəkətlərimizdə Peyğəmbərin həyatı təcəssüm eləyir mi? Və yaxud belə deyək, hal-hazırda evdə oturmuşuq, özümüzə məxsus bir həyatımız var. Birdən qapı döyülür, məlum olur ki, Həzrət Məhəmməddir gələn. İstəyərəkmi o girdikdə bizim həyatımızı görməyini istəyərikmi? Nə dərəcədə bunu istəyərik? Yoxsa tez qaçıb müəyyən məsələləri eləyərik, özümüzə çəki düzən verərik, ondan sonra deyərik ki, ey Peyğəmbər, gəl evimizə. Yəni, Həzrət Məhəmmədi bu cür yaşamaq lazımdır. Biz Həzrət Məhəmmədi bir daha deyirəm ki, əməl və davranışlarımızdan, düşüncə və sözlərimizdən kənarda yaşadırıqsa, bizim geyimimiz, bizim düşüncəmiz, bizim əxlaq dünyamız, bizim mənəvi dünyamız, bizim həyata baxışımız, ailəyə baxışımız, cəmiyyətə baxışımız Həzrət Peyğəmbərdən kənar, insanların baxışını, ondan uzaq insanların baxışını əks elətdirirsə, mənim dilimdə Əşhədu əllə iləhə illallah və Əşhədu ənnə Muhammed Rasulullah deməyimin nə faydası var? Bu cür quru sözlər o dünyada bizə fayda mı gətirəcəkdir? Bu dünyada fayda gətirmədiyi kimi, o dünyada da fayda gətirməyəcəkdir. Çünki İslam simvollar üzərində və yaxud da rəsmi cümlələr üzərində qurulan bir din deyil. İslam tətbiqdə qurulan bir dindir. İnsan vardır ki, Həzrəti Məhəmmədin nə vaxt anadan olduğunu, neçə həyat yoldaşının olduğunu bilmir. Amma onun həyatına nəzər salanda onda bir peyğəmbər əxlaqı görürsən, ibadətlərində bir müttəqi ibadətinin şahidi olursan. Bax, budur peyğəmbər həyatda yaşamaq. İnsan da var ki, peyğəmbər haqqında cilt-cilt kitab yazır, detallarına toxunur, amma həyatına nəzər salanda görürsən ki, müasir dünya görüşünün təsirindədir, ibadəti yerində deyil və yaxud ictimaiyyət və
ətraf insanlar arasında xoş münasibət yoxdur, təkəbbürü vardır və s. və laxır. Ümumiyyətlə, heç bir yerdə Peyğəmbəri təbliğ eləmək anlayışı bunda yoxdur, İslamı çatdırma anlayışı yoxdur, bunu bir köhnəlik və yaxud gericilik hesab eləyir. Sanki bu, kiməsə İslamı öyrədərsə, onun adı molla qalar, bu cür düşünür, özünü yuxarıdan aparır. Yalnız söhbətlərdə özünün gücünü göstərmək üçün görərsən ki, İslamdan söhbət açır. Təbii ki, bütün bunlar Peyğəmbər əleyhissalatu vesselamın da dediyi kimi, o insanlar ki, ilmi məclislərdə aç çıxarmaq, başqalarının yanında çox bildiklərinə görə övünmək üçün öyrənirlərsə, Allah bu cür insanları öldükləri an cəhənnəmə atar. Çünki elm, bilik çox mühüm bir şeydir. Elm ya qurur, ya dağıdır. Bilik ya qurur, ya dağıdır. Bilik ya insana şəfa verir, ya da onu kör eləyir. Halbuki Allah sənə bu zəkanı, bu beyni onun yolunda sərf etmək üçün yaratmışdır. Sən bunu əgər nəfsi istəyin üçün və yaxud insanları əzmək üçün istifadə edirsənsə, Rəbbin də intiqamı ağır olacaqdır. Və təəssüflər olsun ki, Elusal müəllim, belə nümunələr həyatımızda da var, ətrafımızda da var və bunlar insanları daha çox dindən, dinimizdən aralı salırlar. Çünki nümunə çox böyük bir şeydir. Bəli. Əlbəttə, nümunə çox böyük bir şeydir və bir şey də demək istəyirəm, Solmaz xanım. Həzrət Məhəmməddən bizim götürəcəyimiz şeylər çoxdur. Yəni, hər kəs həyatda özünə bir ideal axtarır. Həzrət Məhəmməd öz idealına çox bağlı idi. Allaha çox bağlı idi. Gəlirdilər ki, ey Məhəmməd, bəlkə sənin dərdin padşah olmaqdır. Bəlkə sənin dərdin var dövlətdir. Bəlkə sənin dərdin ən gözəl qızlarla evlənməkdir. Bütün bunları sənə verəcəyik. Gəl sən bu dəvətindən əl çək. Həzrət Məhəmmədin öz idealına, yəni Rəbbinə olan bağlılığı onun bu sözündə öz əksini tapmışdı. Allahın da olsun ki, sağ əlimə günəşi, sol əlimə də ayı versələr, yenə dediyimdən vaz keçmərəm. Ya bu yolda mən həlak olacağam, ya da mənim öhdəmə düşəni sizlərə çatdıracağam. Ayın və günəşin ələ qoyulması dünyanın verilməsinin simbolikasıdır, rəmzi ifadəsidir, obrazın ifadə. Yəni, Həzrət Məhəmməd deyir ki, mənə dünyanı da versəniz, mən Rəbbimə çox bağlıyam, idealıma bağlıyam və mən öz idealıma sadiq qalacağam, onun dediklərini sizə çatdıracağam. Bizim indiki dövrdə Həzrət Məhəmməddən götürəcəyimiz ən ümdə məziyyətlərdən biri də bəlkə də idealımıza bağlı qalmaqdır. Rəbbimizə bağlı qalmaq, Həzrət Məhəmmədə bağlı qalmaq. Çünki Həzrət Məhəmmədin həyatına nəzər saldıqda o, mənəvi dünyanın ən böyük ustadıdır. Dürüstlük axtarsan, Həzrət Məhəmməddə tapacaqsan. Cömərdlik, yəni əlaçıqlıq axtarsan, Həzrət Məhəmməddə tapacaqsan. Ədalət axtarsan, Həzrət Məhəmməddə tapacaqsan. Tolerantlıq, yəni insanlara qarşı dözümlü davranmaq axtaracaqsansa, Həzrət Məhəmməddə tapacaqsan. İnsanları başa düşmək, onlara qayğı göstərmək, şəfqət və mərhəmət göstərmək axtaracaqsansa, bütün bunları Həzrət Məhəmməddə tapacaqsan. Ona görə Həzrət Məhəmməd özü haqqında deyirdi ki, məni Rəbbim tərbiyə etdi, özü də çox gözəl tərbiyə etdi. Başqa bir hədisdə də deyir ki, Allah məni gözəl əxlaqı tamamlamaq üçün göndərdi. Həzrət Məhəmməd öz əxlaqı ilə insanları təsir altına salırdı. Bəli, mənim sözüm kimisə qane etməyə bilər, çünki hər kəsin öz dünya görüşü vardır. Amma gözəl əxlaq yeganə sahədir ki, yeganə şeydir ki, o hər kəsi özündən asılı vəziyyətə salır. Bəli. Elisal müəllim, elə əlimizdə olan sizin də özünüzlə gətirdiyiniz Məhəmməd Qəzalinin kitabına baxırıq və onun ön sözündə Məhəmməd Qəzali yazır ki, Peyğəmbər sallallahu aleyhi və səlləmi vicdanında hiss etməyən, düşüncə və əməlində əsas götürməyən müsəlman gündə 1000 dəfə də ona salavat gətirsə, bir şey qazanmamışdır.
Və kitabda daha sonra oxuyuruq ki, ahəngdar səsin oxuduğu mövlud hekayəsinə qulaq asmaqdansa, insan özünü düzəltməli, işlərinə nizam verməlidir. Ona görə ki, yaşayış tərzində, elmdə, əməldə, davranış və ibadətlərdə, bir sözlə bütün hallarda Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəsinə yaxın olsun. Bu cümlələri oxuyanda Qəzalinin his və həyəcanını hiss elədim, onun yalnızlığını hiss elədim. Siz də tərcümə edən ki, yəqin ki, bunun şahidi oldunuz. Solmaz xanım, ümumiyyətlə, Məhəmməd Qəzali İslam dünyasının, bu ümmətin, müsəlmanların himmətini çəkən, onların ağrı acısı ilə yaşayan və ürəyi partlayaraq dünyadan köçən bir şəxsdir. Müsəlmanların vəziyyəti və bu vəziyyətə düşmələrinə baxmayaraq özlərindən çox razı olub, sanki hər şeyin yaxşı olduğunu hiss etmələri Məhəmməd Qəzaliyə çox ağır təsir etmişdi. Ona görə də onun qələmə aldığı Peyğəmbərin Həyatı kitabında biz bu hissləri, emosiyaları hiss eləyə bilirik. Bir daha deyirəm ki, Məhəmməd Qəzali ürəyini ümmətinin dərdi partlatmış bir şəxsdir və elə Məhəmməd Qəzali də bu dərdlə 1996-cı ildə Səudi Ərəbistanında bir konferans əsnasında vəfat etmişdi. Və onu da qeyd eləmək istəyirəm ki, Məhəmməd Qəzali çox mühüm bir məsələyə toxunur. Simvollarda, rəmzlərdə və şuarlarda Həzrəti Məhəmmədi yaşatmaq, amma Həzrəti Məhəmmədin təlimlərinin, əxlaq dünyasının, vicdan dünyasının bizim dünyamızda əks olunmaması. Hər kəs özü də ona görə deyir ki, əgər bizim qəlbimizdə, hərəkətlərimizdə Həzrəti Məhəmməd əxlaqı, dürüstlüyü yoxsa, gündə 1000 dəfə də ona salavat gətirsək, bunun bir mənası yoxdur. Həqiqətən də indiki dövrdə müəyyən müsəlmanların hərəkətləri İslam əleyhinə cəbhə açanların əlinə fürsət verir. Müsəlmanla İslam arasında fərq qoymayan bu tərəf bundan lazım şəkildə istifadə edir. Bu, məsələnin düşmənlə əlaqəli tərəfidir. İslamı hədəf alan qüvvələrlə əlaqəli tərəfidir. Bəs bizimlə əlaqəli tərəfi nədir? Axı, insan dünyaya bir dəfə gəlir və onun məqsədi, birinci vəzifəsi özünü düzəltməsidir. Bu işin öhdəsindən gələ bilərsə, bacardıqca ətrafını düzəltməsidir. Mən Həzrəti Məhəmmədi beynimdə, qəlbimdə, iliyimin içərisində hiss eləyə bilmirəmsə, Həzrəti Məhəmməd məni dəyişərmi? Əsla dəyişməz. Həzrəti Məhəmmədin vəzifəsi mənim qulağımdan və yaxud əlimdən tutub arxasınca aparmaq deyildir. Həzrəti Məhəmmədin vəzifəsi mənə Allahın təlimlərini ən gözəl şəkildə çatdırmaqdır ki, bunu da çatdırıb. Bizim öhdəmizə düşən nədir? Ağlımızı işlədərək, zəkamızı istifadə edərək, həmin o təlimləri diqqətlə araşdırmaq və ondan özümüzə pay götürmək. Bax, belə olanda Həzrəti Məhəmməd bizə istiqamət verir. Bir daha deyirəm ki, Həzrəti Məhəmmədin vəzifəsi bizim əlimizdən tutub aparmaq deyildir. Çünki insana Allah Taala ağıl vermişdir. Ağıllı insana məcbur etmək olmaz. Baxın, heyvanlar aləmində uzun qulağı işlədərkən bəzən uzun qulaq getmək istəmir. Ona biz qamçı vururuq ya boğazına bağladığımız kəndiri tutub arxamızca onu aparırıq. Çünki onun ağlı yoxdur, ağlı kəsmir, bunu etməliyik. Amma insan intellekt verilmiş bir canlıdır. İntellekt verilmiş canlına əgər nəyəsə məcbur ediriksə və yaxud onu arxamızca tutub dartırıqsa, bu o deməkdir ki, o daxilən qane olmayıb bizim etdiklərimizə və bizim dediklərimizə. Bu baxımdan insanoğlu diqqət yetirməlidir ki, Həzrəti Məhəmmədi öyrənərkən Həzrəti Məhəmmədin gətirdiyi təlimlər nə dərəcədə onun ağlı və qəlbinə hakim kəsilir. İslam və iman məsələsi elədir ki, burada qəlb əsas götürülür. Çünki biz ağlımızla deyil, qəlbimizlə inanırıq. İnanmağın yeri, orqanı qəlbdir. Bəli, mən burada ağlın əhəmiyyətini heçə saymıram. Elə insanlar vardır ki, araşdırıb iman gətirirlər. Elə insanlar vardır ki, araşdırmadan iman gətirirlər. Elə insanlar var ki, iman gətirmişlər, araşdırmaqla imanlarını qüvvətləndirirlər. Lakin etiraf etdiyimiz və qəbul etdiyimiz bir məqam vardır ki, insan qəlbi ilə inanır, ağlı ilə inanmır. Çünki əqlin funksiyası başqadır, qəlbin funksiyası başqadır. İnsan kədərlənərkən başında ağrı yox, ürəyində ağrı hiss eləyir. Sevinərkən beynində sevinci yox,
burasında hiss edir, köksü genişlənir və s. Bu, düşünürəm ki, müasir dövrdə ruhu inkar edən elmin, xüsusilə də psixologiya elminin öyrənəcəyi bir məsələ olmalıdır. Təəssüf ki, müasir elm insanı ruhdan kənar 5 hissiyyat üzvü əsasında öyrənir. İnsanı ona əmələ gətirən əsas elementdən kənar öyrənmək yanlış nəticələrə gətirib çıxarır. Və bu səbəbdən görürük ki, psixologiya elmi hər gün inkişaf edir, amma psixoloji xəstələrin sayı artır, psixoloji xəstəliklərin sayı artır. Nə üçün? Çünki insanı düzgün öyrənmirik. İnsanı əsas öyrənərkən onun əsasını əmələ gətirən ruhu bir kənara atırıq. Bu baxımdan iman ruh məsələsidir. İnsan ruhunu zənginləşdirməyi bacarmalıdır. Amma insan nəfsinin istədiyi hər günahı eləyərsə, onun qəlbi elə kirlənir ki, o əsla bu barədə düşünmür. Ona görə də günah içərisinə batan insanlar ya ömürlərinin sonuna qədər günah içərisində qalırlar, ya da birdən-birə silkələnib ayılırlar. Necə bir bərbad, acınacaqlı vəziyyətdə olduqlarını dərk edirlər. Ona görə də biz ömrü boyu günahlar işləmiş bir şəxsin ayrıldıqdan sonra Rəbbə son dərəcə bağlı olduğunu görürük. Əsla əl çəkmir, ömrünün sonuna qədər də belə gedir. Çünki o düşdüyü dünyanın iyi bəcərliklərini bilmişdir. Və yeni bir dünya, yəni Rəblə olan bir dünya ona günahlardan daha çox həz verir. Çünki günahın mahiyyətində nə var? Günah sənə müvəqqəti həz verər, daha sonra səni məhv edir. Sən daha çox günah etməyə başlayırsan və səndə doymazlıq xəstəliyi yaranır və insan da heç vaxt nəfsi etibarilə doymur. Sədi Şirazi deyir ki, bütün dostlara hədiyyə versən, sevgisi artar. Nəfs yeganə dostdur ki, ona istədiyini versən, düşmən olur insana. Bu baxımdan, Solmaz xanım, Peyğəmbərimizi qəlbimizdə hiss eləyəcəyik, qəlbimizdə yaşadacaq. Bayaq dediyim kimi, həm Allahla olan münasibətimizdə, həm bəndə ilə olan münasibətimizdə, həm də özümüzlə olan münasibətimizdə Peyğəmbər təlimlərinə əsas götürmək lazımdır. Həzrəti Peyğəmbər, mən bir əxlaqa dair Peyğəmbərin qoyub getdiyi təlimlər nəhəng bir əxlaq kodeksini xatırladır. Həzrəti Məhəmmədin insanlara olan münasibətinə dair həm özünün tətbiq etdikləri, həm də bizə olan tövsiyələri nəhəng münasibət kodeksini xatırladır. Həzrəti Məhəmmədin dövlət başçılarına, məmurlara, vəzifəli şəxslərə, iqtisadçılara, tacirlərə, valideynlərə, müəllimlərə, hüquq işçilərinə olan tövsiyələri nəhəng kodeksləri xatırladır. Yəni, Həzrəti Məhəmməd təkcə insanın ibadət həyatını gözəlləşdirmək üçün gəlməmişdir. Ümumiyyətlə, Həzrəti Məhəmməd insanın kainatdakı həyatını, bioloji həyatını, mənəvi həyatını, sonra insanlarla olan həyatını, Rəblə olan həyatını tənzimləmək üçün universal bir təlimlə gəlmişdir. Ona görə İslam əsla vicdan məsələsi deyildir. İslam bir həyat tərzidir, amma onu düzgün başa düşüb tətbiq edəndə insana xoşbəxtlik gətirir. İstənilən təlim belədir. Düzgün başa düşülmədikdə həyatı məhv edir. Din də belədir. Ya düzgün başa düşüb həyatı cənnətə çevirəcəksən, bu cənnətin fonunda ahirət cənnətinə daxil olacaqsan, ya da dini düzgün başa düşməyib həm özünün, həm də başqalarının həyatını cəhənnəmə çevirəcəksən, dünyadakı cəhənnəmin fonundan ahirət cəhənnəminə daxil olacaqsın. Allah qorusun. Amin. Və mən sizə təşəkkür edirəm, Elvisal müəllim, və son olaraq yenə də Məhəmməd Qəzalinin kitabına müraciət edirəm. İslamın düşmənləri müsəlmanlar qəflət yuxusunda ikən onun binasını laxladıb yıxdılar. Necə olur ki, Məhəmmədin mirası talançılara tərk edilir? Necə olur ki, cahiliyyətin geri qayıtmasına şərait yaradılır? Necə ola bilər ki, bütün bu təhlükəli dəyişikliklər sükut içərisində özü də Peyğəmbərə sevginin fonunda baş verir? Elə isə müsəlmanlar Peyğəmbərin həyatı haqqında dərindən düşünsünlər. Bəli, bu ürək yanğısı ilə və ürəyi İslam dərdindən parçalanan bir alimin fikirləridir. Hörmətli dinləyicilərimiz,
Rəcəb ayının son günlərini yaşayırıq, mübarək Ramazan ayı ilə bizi təxminən bir ara ayırır. Məhz bu ayda, Ramazan-ı Şərifdə Peyğəmbərimizə ilk Quran ayəsi nazil olmuşdur. Odur ki, vaxtı itirmədən müqəddəs Quran ayələrini təfəkkür edərək oxuyaq. Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin həyatını örnək edib öz həyatın yolumuzu işıqlandıraq. Və bu arzularla, bu istəklə hörmətli dinləyicilərimiz sizinlə sağollaşırıq. İnşallah gələn şənbə saat 11-də Space Radiosunda sizinlə yenidən görüşəcəyik. Sağ olun, Allah amanında qalın.